Bəyər, bu gün Maqi mütləq izləməlisiniz. Özünə inanan, uğur qazanan və bu yolu artıq keçmiş gənclərlə birgə təcrübələrini bölüşəcəyik. Amma ilk sujetimizdən sonra. Onlar dünyaya cüt gəlirlər. Digərlərindən əsas fərqləri də elə bundadır. Amma öz aralarında oxşarlıqlar isə çoxdur. Bugün sizə əkizlərdən danışacağım. Maqilər dünyanın hər yerində əkizlər dünyaya gəlir. Məhz mən də bir günümü əkizlərimizin yanında keçirdim. Amma bu müddət ərzində onları heç fərqləndirə bilmədim. Bəs gəlin görək ətrafdakılar onları necə fərqləndirir? Özlərindən soruşaq. Mənim gözlərim uzun soğudur, xatıranın gözləri isə dairə formasındadır. Həm ondan, həm də xatıran bu yanaxında xalı məndə yoxdur, həm də ondan ayıra bilirlər bizi. Heç olubmu ki, müəllim xatiriyə mahizər və ya mahizərə xatirə desin, səhv salsın və yüksək nəticə göstərənə aşağı qiymət yazsın? Bir dəfə bizdə mən yaxşı çalmışdım. Xatirə biraz kanonda səhvləri var idi. Onun üçün xatirə 5 yazıb, mənə 4 yazmışdı. Ondan biraz əsəbləşmişdim. Ən çox nəyə əsəbləşirsiniz? Ən çox paltarlarda dəyişik geyinməyə xoşdurur. Eyni-eyni şeylər geyinəndə əsəbləşdirir. Məsəl üçün, xatırı mənim əşyamı götürəndə, mən onun üçün götürəndə əsəbləşdirir, tez əlindən alırıq. Sonra küsürü, amma el də çox dəyənə bilmirik, 5 dəqiqədən sonra bağışırıq. Ürək üzü dözmür də, tez yenə bağışırsın. Yox, tezə bilmirik. Maqilər, əkizlər haqqında maraqlı məlumatlar çoxdur. Bəs dünyanın ən yaşlı əkizlərini tanıyırsınız? Bu il ömürlərinin 103-cü ilini yaşayan Pierre və Paul Langerock dünyanın ən yaşlı əkizləri olaraq Guinness-in rekordlar kitabına düşüblər. 1913-cü il iyulun 8-də dünyaya göz açan əkizlər bütün həyatlarını ailə qurmadan birlikdə keçiriblər. Əkizlər seçdikləri xanımlarla evlənmək üçün bir-birlərinə razılıq vermədiklərinə görə ömrü boyu subay qalıblar. İslandiyalı tək yumurta əkizlərini isə digərlərindən fərqləndirən heyrətamiz cəhətlər var. Erna və Grefna bacıları tək yumurta əkizidir. Qızlar arasında inanılmaz əlaqə mövcuddur. Belə ki, onlar birlikdə gülür və birlikdə ağlayırlar. Ən diqqət çəkən məqamsa onların eyni yuxunu görmələridir. Maqilər, ətrafımızda çox rast gəlməsək də, amma bitki əkizlər də var ki, onlar da Siam əkizləri adlanır. Siam adı ilk dəfə Taylandda doğulan əkizlərə verilir. Onlar dünyada ilk bitki əkizlər olmasalar da, ən məşhur əkizlər hesab olunurlar. Çünki onları bir kapitan Siamdan tapır və Amerika Birləşmiş Ştatlarına aparır. Orada məşhurlaşan bu əkizlərin adı Siam əkizləri olaraq qalır. Maqilər, əgər siz də öz əkizinizi görmək istəyirsinizsə, çox uzağa getməyə ehtiyac yoxdur. Bunun üçün güzgüyə baxmağınız kifayətdir. Axtardığınızı görəcəksiniz. Hələlik! İnsan bəzən elə şeylər görür ki, gözlərinə inanmır. Amma mümkünsüzü mümkün etmək əslində o qədər də çətin deyil. Sadəcə buna inanmaq və cəhd etmək yetərlidir. Elə növbəti qonağım kimi, buyurun Toğrul. Salam Toğru, xoş gəlmişsən. Salam, xoş gəldik. Və ilk olaraq səni tanıyaq, ümumən. Toğrul Bayramlı, İqtisad Universitetini qutarmışam. 2014-cü məzunuyam. İqtisasım ekologdur. Hal-hazırda PR və reklam işlərlə məşğul oluram. Nə gözəl, elə layihən də ekologiya ilə bağlıdır. Biraz layihənin ideyası, məqsədi və formatı haqqıda məlumat verək. Deməli, layihəmiz Ekart layihəsi idi. Burada əsas məqsəd incəsənət faktorlarını, incəsənət vasitələrini istifadə edərək ekoloji təbliğatı aparmaq idi əsasən. Biz bu layihəni Sumqayıt şəhərində ərsə gətirdik. Bizim bir məqsədimiz var idi, Sumqayıt şəhərində olan ekoloji mədəniyyəti biraz da formalaşdırmaq, təkmilləşdirmək idi. Layihəmiz əsasən iki hissədən ibarət idi. Birinci mərhələdə biz
Sumqayıtın məktəblərinin birində 20 şagirdə təşkilat tullantıdan əl işləri hazırlamaq üçün xüsusi bir təlim keçdi. Təlimdən sonra həmin şagirdlərindən müəyyən bir əl işləri hazırladıq. Bizim ikinci layihəmiz isə, əsas məqsədimiz isə daha çox tullantı qabları, tullantı kontenerlər üzərində street art, küçə sənəti olan rəsm əsərləri çəkmək idi. Biz bu işdə əsasən deməli 12 nəfər komanda heyətindən ibarət idi. 8 nəfər könüllü rəssam, 2 nəfər bizə texniki işlərə yardımcı olan 2 dostumuz var idi. Və bizim 2 nəfər idi. Mənlə bərabər dostum Mahir Məmmədli də bu layihə üzərində işləmişdilər. Mən gördüyüm şəkillərdə və aldığım məlumatda həmin o rəsimlər zibil qutularının üzərinə çəkilib və çox da gözəl alınıb əslində. Biraz o harda çəkdiniz bu şəkilləri və ona münasibətdən, göstərilən reaksiyadan bəhs edərdin? Biz şəkilləri çəkmək üçün əvvəl bir Sumqayıt araşdırma apardıq. Xüsusi yerlər axtardıq ki, həmin konteynerlər daha çox kütlə cəhətdən daha çox görünən yerdə, məhəllə arası, məktəb və bağça yanlarında oldu ki, çıxanda hər kəs, yəni bağçadan çıxan, məktəbdən çıxan və yaxud da məhəllədə yoldan keçən də bunu görsün. Biz Sumqayıt şəhərində 6 məntəqə seçmişdik. Hər mikrorayonda cəmi 26 konteyner üzərində bir şəkil çəkmişik. Bəzi mikrorayonda 6 konteyner vardı, bəzilərində 5, bəzi 3 konteyner vardı. Biz onların hamısını çəkmirdik. Məsəl üçün 5 konteynerin 4-ünü çəkirdik ki, digər konteynerinə baxanda fərqi solunsun, bilsin ki, əvvəl necə olub, axır necə olsun. Düzdür, bəzi insanlar qəribə qarşılıqdır, amma çox müsbət qarşılayan şəxslər var idi. Gəlib şəkil çəkirdilər, maraqlanırdılar, dilək onları bizə çəkək, dəstək olmaq istəyirdilər. Biz də bazardığımız qədər onlara dəstək olurdu. Aha, çox gözəl. Həm də burada uşağı qeyd elədin. Əslində, bu layihələrin sayı çoxdur. Tullantıdan incəsənətə adlı və s. həm dövlət səviyyəsində keçirilən, həm qeyri-hökumət təşkilatları və gənclər fərdi həyata keçirdiyi layihələr. Gənc nəslin də, hətta uşaqların da bu tərbiyədə, bu mədəniyyətə sahib yetişməsi üçün faydalıdır. Sən həm də ekoloqsan, ona görə çox rahatlıqla sənə soruşa bilərəm. Bu tip tədbirlərin cəmiyyətin ekoloji mədəniyyətinə təsiri nədən ibarətdir? Belə deyək ki, biz araşdırma aparanda bir-iki həmin o nümayəndə zibil tullantına bağlı nümayəndələrdən soruşduq ki, əsas problem nədir? Bizə dedilər ki, tullantı qabları biz həm də maraqlıydı ki, bu layihə uzun müddətli olsun. Məsələn, həmin şəkillər harada 1-2-3 il qalsın konteynerin üzərində. Soruşduq bu tullandı konteynerləri neçə il müddətinə qalır. Dedi ki, biz onlar, yəni belə deyək ki, xarab olunan ki, biz onu istifadə edirik. Bəzən 2 il, bəzən 1 il, baxır indi. Əsas problem o idi ki, əhəllər arasında konteynerlərin yandırılması idi. Yandırırlar və orada yandığı üçün paslanma daha çox olur və tez xarab olur. Biz də dedik ki, yəni şəkillər çəkirdik ki, maraq ola bilər ki, həm də tullandı konteynerlərə qarşı diqqət ayırırlar, həm də çox insanlar var, gəlir zibil qabına yaxınlaşmadan 2-3 metrdən uzağa zibil atır, düşər çinəyə və ya düşməz qırağına. Bizim əsas məqsəd də o idi ki, zibil tullantılarının ətrafında olan bütün zibilləri yalnız konteyner içinə, qırağına atmayaq. Bəs ekologiya təhsili almış tələbələrin, ekoloqların bu sahədəki rolu nədən ibarətdir və necə qiymətləndirilir sən tərəfdən? Ekologiya təhsil yönündən burada əsas məqsəd orada üstündə ekoloji mənə daşıyan şəkillər var idi. Orada ağac şəkili var idi, gül şəkili var idi. Yəni biz deyirdik ki, əgər tullantı küçə əvəzinə, torpaq dibinə və ya ağız dibinə atılmaq əvəzinə qabın içində atılsa və təkrar istehsala göndərilsə və yaxud da xüsusi bir yerlərə göndərilsə, bizim təbiətimizə müsbət təsir olar. Belə bir söz var ki, deyir, insanın mədəniyyətinin zirvəsi onun gül ilə yox, zibillə münasibətindən bəlli olar. Yəni, nə qədər gülə siz yaxşı münasibət bəstəyirsə, amma zibillə münasibət pis olur. Zibillə münasibət yaxşı olsa, yəni onu biz xüsusi yerə atsaq, onda bizim mədəniyyətimiz daha da yüksək inkişaf eləyər. Aha, razıyam səndən. Doğrul, həm də ekoloqsan və güman ki, gələcək planlarında nələrsə var bir ekoloq kimi. Ala bilərik mi səndən o planlardan, layihələrdən, icra etmək istədiyin, yaratmaq istədiklərindən? Özün dediyim kimi, əvvəl dediyim kimi reklam və PR-la məşğul olduğum üçün gələcəkdə fikirləşirəm, Azərbaycanda daha çox yaşıl PR kimi adlanır. Mən bunu ekoloji PR növdə keçmək istəyirəm. Belə deyək, ekoloji problemləri PR vasitəsi kimi istifadə edərək maraqlı bir reklam saxları deyək, maraqlı bir broşurlar və yaxud da billboardlar, belə bir şeylər fikirləşirəm gələcəkdə. İnşallah alınsa... Və bu billboardlar nəyə xidmət eləyəcək? Əsas ekoloji mədəniyyət təfəkkürü inkişaf eləməsinə. Yəni, dedim ki, bizdə ekoloji problem sosial problem kimi bir şeydir. Biz saçacaq ki, ekoloji PR məqsədilə belə bir təlimlər, seminarlar və yaxud da videorolik hazırlayaraq yaşıl PR, ekoloji PR-ın inkişafına nail olaq. Aha, uğurlar arzulayıram sənə, Toğrul, və çox sağ ol gəldiyin üçün. Üstəlik də belə önəmli layihə icra etdiyin üçün.
gün də sizi xəbərsiz qoymaq fikrimiz yoxdur. Mayk xəbəri izləyək. Yavaş-yavaş geridə qoyduğumuz 2016-cı multikulturalizm ilinin son günlərini saymaqda davam edirik. Elə bu səbəbdən də Gənclər və İdman Nazirliyi və Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin birgə təşkilatçılığı ilə multikulturalizm ili nailiyyətlər və perspektivlər mövzusunda konfrans keçirildi. Dövlət himninin səslənməsi ilə açıq elan olunan tədbirdə ilk olaraq bütöv il ərzində hər iki qurumun birgə səyi nəticəsində baş tutan tədbirləri əks etdirən video çarx izlənildi. Tədbirdə qonaq qismində dövlət qurumları, Milli Məclisin deputatları, tələbə gənclər təşkilatları, tələbələr və fəal gənclər iştirak edirdi. Açılış nitqini edən Gənclər və İdman Naziri Azad Rəhimov öz çıxışında gəncliyimizin multikultural dəyərlərlə fəxr etməsini, gələcək nəsillərin bu dəyəri yaşatmalı və dünya gəncləri ilə bölüşməli olduğunu vurguladı. Bu il multikulturalizm ilə elan olunduqdan sonra bilirsiniz ki, il ərzində müxtəlif yüksək səviyyədə beynəlxalq və respublika səviyyəli tədbirlər keçirilib. Azərbaycanda çoxlu sayda müxtəlif ölkələrdən nümayəndələr gəlib gedib, qonaqlar çox olub və onlar hamı da ölkədəki bu tolerantlığı, bu mədəniyyətlər arası diyaloqu, multikultural dəyərlərə sadiq olmağının şahidi oldular. Sonda Bakı və bir çox şəhər və rayonu təmsil edən gənclərin mövzu ilə əlaqədar fikir və təklifləri dinlənildi. Müzik 1995-ci ildən fəaliyyət göstərən məqsədi gənclərin bilik və bacarıqlarını, Azərbaycanın dövlət müstəqilliyinin möhkəmlənməsinə, beynəlxalq aləmdə layiqli yer tutmasına yönələn Gənclər Təşkilatları Milli Şurası bu dəfə 2016-cı il üçün illik hesabat tədbirini keçirdi. İki hissədən ibarət olan tədbirin ilk hissəsi Şuranın hesabat xarakterli video çarxı ilə açıq elan olundu. Ardınca Milli Şura tərəfindən Gənclər və İdman Nazirliyinin dəstəyi ilə keçirilən yerli kənd gənclərinin inkişaf proqramının hesabat video çarxı izləndi. Hesab edirəm ki, Milli Şura üçün bu il çox uğurlu oldu. Bir sıra yeni təşəbbüslərlə, layihələrlə, kampaniyalarla yadda qaldı. Bu il biz daha çox çalışdıq. Bir tərəfdən Milli Şuranın üzvü olan gənclər təşkilatlarının potensialının artırılması və onların gücləndirilməsi istiqamətində fəaliyyətlərə vaxtımızı daha çox sərf edək. Digər tərəfdən isə kəndlərdə yaşayan gəncləri əhatə etmək, onlara daha da geniş imkanlar yaratmaq istiqamətində fəaliyyət göstərməyə çalışdıq. Tədbirdə bir çox dövlət rəsmiləri, gənclər təşkilatlarının nümayəndələri və fəal gənclər iştirak edirdi. Çıxışlarında Milli Şuranın uğurlarını yüksək qiymətləndirən rəsmilər, gələcəkdə də Şuranın fəaliyyətində yaxından iştirak edəcəklərini vurguladılar. Təkcə son bir il ərzində həyata keçirdikləri fəaliyyətlə bağlı bugün hesabat verdilər və göründüyü kimi çox dolğun işlər görülüb. Həm beynəlxalq əməkdaşlığın genişləndirilməsi, həm yerli gənclərin inkişafı, həm gənclər arasında yeni texnologiyaların təbliği, gənclərin ölkədə gedən islahatlarda, ölkədə gedən quruculuq prosesində daha yaxından cəlb edilməsinə yönəlmiş layihələrin həyata keçirilməsi və digər məqamlarda çox dolğun və maraqlı fəaliyyət nümayiş etdirilib. Qeyd edim ki, təşkilat ölkənin ictimai-siyasi həyatına yaxından iştirak edən 100-dən çox təşkilatı və minlərlə gənci özündə birləşdirən konferativ qurum kimi Azərbaycanın ən böyük gənclər platformasıdır. Daha sonra yerli kənd gəncləri inkişaf proqramı çərçivəsində fərqlənən bir neçə kənd gənclərinin mükafatlandırma mərasimi baş tutdu. İnsanın özünə güvənməsi heç də hər şey demək deyil. Sən ətrafında sənə səndən çox güvənən və dəstək olan birilərini görmək istəyirsən. Növbəti qonağım piyanoçu, gənc piyanoçu Vüsalə Babayeva və Gənclər və İdman Nazirliyinin nümayəndəsi Vüsal Kərimovdur. Buyurun. Vüsal,
Vüsalə, Vüsal, xoş gəlmişsiniz və ilk növbədə Vüsalə belə bir önəmli tədbirdə iştirak edir və biz bu tədbirdən danışacağıq. Amma Vüsaləni tanımaq şərtdir. Buyur Vüsalə, özünü təqdim et. Mən Vüsalə Babayeva, beynəlxalq müsabiqələr laureatı, prezident təqaüdçüsüyəm. Bakı Müzik Akademiyasının 3-cü kursunda təhsil alıram, sabah qruplarında. Bu ilin əvvəlində Estoniyada keçirilən Baltik Ulduzları adlı 7-ci beynəlxalq musiqi müsabiqəsində iştirak etməyə qərar verdim. Bu müsabiqədə fortepiano nominasiyası üzrə Azərbaycanı təmsil edən yeganə musiqiçi idim. Çox gözəl bir müsabiqə keçdi. Burada ikinci yerə və laureat adına layiq görüldüm. Təbrik edirik. Çox sevindiricidir bu əslində. Çox sağ olun. Və səni ikinci edən nə oldu deyə soruşacağım, amma 30 dəqiqə səhnədə olmuşsan bunun üçün. Biraz zəhmət çəkmişsən. Hələ ondan əvvəlki çəkilən zəhmətləri demirəm. Bəli. 30 dəqiqə ərzində nəyi nümayiş etdirdin? Hansı əsərləri səsləndirdin? Bəli, 30 dəqiqəlik çox çətin və mürəkkəb bir proqramla çıxış etmişdim səhnədə. Beethovenin 17-ci sonatasını, Chopin'in skerçosunu və 23 nömrəli etüdunu və eyni zamanda görkəmli Azərbaycan bəstəkarı Qara Qarayevin eskiz əsərini ifa etmişdim. Bunu xüsusi qeyd edim ki, Azərbaycan əsərinə adətən mən bundan əvvəlki festivallarda da digər ölkələrdə ifa edən zaman çox böyük maraq oyanır. Bu dəfə də heç də fərqli olmadı. Yenə də çox böyük maraqla, rəğbətlə qarşıladılar Azərbaycan əsərini və qala konsertdə də xüsusilə məhz Qara Qarayevin əsərini ifa etmələrimi istədilər. Və məndən eyni zamanda notlarını da istəyirdilər. Hər kəs orada bütün beynəlxalq jüri heyətinə, digər iştirakçılara hamısına bu əsərin notunu təqdim etdim. Bəli, notları istəmələri bu artıq nədənsə mesaj ötürür bizə. Vüsal, eşidirik ki, Vüsalənin istedadı heç də təsadüfi deyil və qiymətləndirilib də həmçinin və bu istedadı qiymətləndirilən və dəstək olan qurum olaraq Gənclər İdman Nazirliyinin nümayəndəsi kimi buradasınız. Ümumiyyətlə, gəncləri dəstəkləyərkən Nazirliyi bu xarici səfərlər və s. daha çox hansı məqamlara fikir verir və Vüsalədə istədiyinizi, göstərdiyiniz etimadın istədiyiniz qədər alabildinizmi qurum çox olaraq? Çox sağ olun, Nigar xanım. Biz Gənclər və İdman Nazirliyi, Yarazı Gənclərlə İş və Asilə Vaxtının Təşkili Sektoru olaraq sırf musiqiçilərlə yox, bir digər hədəf qruplarımız da var. Bu hədəf qruplarına Şən Hazırcavablar Klubu üzvləri, intellektual fəaliyyətlə məşğul olan gənclər, gənc alimlər, rəssamlar, kinematografçılar, aktyorlar, rejissorlar və s. gənclərimiz. Belə deyək, yaradıcı gənc dedikdə ağla gələn bütün kateqoriyalar üzrə gənclər bizim hədəf qruplarımızdadırlar. Belə deyək, bir rəqəmi nəzərinizə çatdırım. İl ərzində minimum 100-150 gənci biz beynəlxalq festivallara, müsabiqələrə göndəririk. Yəni, bu bizim gənclərə ölkə hüdudları daxilində yox, həm də ölkə hüdudları xaricində ölkəmizi həm təmsil etməyə, həm də beynəlxalq festival, müsabiqə təcrübəsi qazanmağa şərait yaradırıq. Vüsalə xanım da noyabr ayının 16-21 tarixində Estoniyanın Narva şəhərinə ezam olundu. Və belə deyək, indiyənə kimi bizim vasitəmizlə ezamiyyətdə olan bütün gənclər böyük ölkəmizi çox gözəl təmsil ediblər və onların uğurlarını eşitdikcə bizim özümüzə də çox belə deyək, qürur verici bir amildir ki, bizim vasitəsi olduğumuz gənclər həm ölkəmizi çox gözəl təmsil edirlər, həm də onlar beynəlxalq müsabiqə festivallarda belə deyək, yarış təcrübəsi qazanırlar. Bəli, bəli. Elədir. Həmçinin bu Azərbaycanın təmsilidir Vüsalə və sən biraz bundan danış. Zəhmət olmasa, bu səndə ilk deyil və beynəlxalq tədbirlərdə Azərbaycanı təmsil etmək bir musiqiçi, piyanoçu kimi necə bir hissdir? Biraz hisslərindən bəhs elə bizə, vətənpərvərlik duyğularından. Bəli, bu təbii ki, çox gözəl bir hissdir. Yəni, bu hissə hər zaman insan yenidən və yenidən yaşamaq istəyir. Bundan əvvəl də mən Balqarıstanda keçirilən Ümidlər İstedadlar Ustadlar adlı müsabiqədə birinci yerə layiq görülmüşdüm.
və bu zaman Azərbaycanın bayrağı dalğalananda mənim keçirdiyim hisslər, yəni bunu heç nə ifadə eləmək mümkün deyil, o qədər gözəl hisslərdir ki. Bundan sonra məni Almaniyanın təmsil edən jüri Tomislav Baynov məni Almaniyada keçirilən konsertə və masterklasslara dəvət etdi. Bu xüsusi mükafat idi. Yəni bu artıq daha da gözlənilməz idi mənim üçün. Çünki müsabiqədə 200-dən artıq iştirakçı iştirak edirdi. Bu mükafatı isə yalnız 2 nəfərə verilmişdi o 200 nəfərdən. Və bu da mənim üçün çox böyük bir uğur idi və eyni zamanda Almaniyada da ifa edəndə yenidən orada Azərbaycanı təmsil etmək və eyni zamanda orada da mən Tofiq Quliyevin Qaytağı əsərini ifa etmişdim konsertdə, Beethovenin əsəri ilə yanaşı. Yenə də çox böyük bir marağa səbəb olmuşdu. Hər zaman yəni Azərbaycanı bu cür gözəl şəkildə təmsil etmək mənim üçün çox qürur vericidir. Və bu uğurlarımda mənə dəstək olan Gənc İdman Nazirliyi böyük dəstək oldu. Burdan onlara da öz dərin təşəkkürümü bildirirəm ki, belə gənclərə dəstək olurlar, bizə stimul verirlər və bu bizi daha da ruhlandırır. Əlbəttə ki, insanı ruhlandıran bir digər məqam da odur. Amma mən sənə ailənin dəstəyini gördüm. Güman ki, ailə də çox böyük faktordur və uğurlu gənc əslində həmişə də dəstəklənir və uğurdan uğura onu stimullaşdıran məsələ də məhz bulardır. Çox sağ olun gəldiyiniz üçün hər ikiniz və sən də müsəl Azərbaycanı gözəl təmsil etdiyin üçün və bu gözəl uğurlara imza atdığın üçün təşəkkür edirəm bir Azərbaycan vətəndaşı olaraq. Mən sizə təşəkkür edirəm dəvətinizə görə və burdan fürsətdən istifadə edib bütün mənə dəstək olan hər kəsə öz dərin minnətdarlığımı bildirirəm. Biz də həmçinin. Gənclik həm də dinamika deməkdir. Ona görə də nə qədər xoş söhbət olursa olsun, arada dinamik bir fasiləyə ehtiyac duyulur. Biz isə bunu süjetlərimizlə edirik. Gəlin birlikdə izləyək. Maqlar, xəbəriniz var ki, məşhur müğənnilərin oxuduqları mahnıları onlardan daha yaxşı oxuyan gənclər var. Bu istedadlı gənclər The Voice Kids yarışmasının iştirakçılarıdır. İlk olaraq Lady Gaga'nın hit mahnısından başlayaq, Applause. Bu mahnı çoxlarına tanışdır. Elə doğma Azərbaycan televiziyamızda keçirilən The Voice, Səs Azərbaycan yarışmasının ilk qalib mahnısı olub. Bəs görəsən bu mahnı gənc oğlan Zofiyanın ifasında necə səslənir? Unudulmaz səs və ifa, həm də təkrar olunmaz. Bəs görəsən balaca Laura təkrar olunmaz ifanı təkrar edə bilibmi? Bizə Burn deyir, amma tək deyir. Növbəti videoda isə iki səs, Lina və Laura bizə Burn deyəcəklər. Sonuncu müğənnimiz Katie bizə Firework mahnısını ifa etdi. Gəlin bir də Tim'in ifasında bunu eşidək.
çox güclü məfhumdur. Amma biz inandıqlarımız heç də həmişə doğru olmaya bilər. Ona görə də inanmazdan öncə çoxlu-çoxlu, yaxşı-yaxşı düşünün gənclər. Ən əsası isə özünüzə inanın. Çünki biz bacaracağımızı inandıqdan sonra qarşımızda heç bir əngəl dayana bilməz, tab gətirməz. Bugünlük isə bu qədər. Sonda Lady Shar'ın mağazalar şəbəkəsinə və MN Salona təşəkkür edirəm. Hələlik! Oh, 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 oh,